Erməni mediasında faşist Greci Nidjenin Qarabağın Xocavənd şəhərindəki heykəlinin sökülməsi barədə məlumat yayılıb. Erməni mediası xəbər verir ki, heykəl artıq demontaj edilib. Nidjenin abidəsi azərbaycanlıların tələbi ilə sökülərək tarix muzeyinə aparılıb deyə Ermənistan parlamentinin deputatı Sofia Ovsepyan bildirib. Erməni jurnalist Nayri Ohukyan isə Facebook hesabında faşist abidənin şəklini yayımlayaraq bu barədə danışıqların aparıldığını bildirib. Azərbaycan abidəmizin sökülməsini tələb edir. Rusiya sülh məramları isə məsuliyyəti üzərinə götürmək istəmir. Məsələ yalnız kabinetlərdə müzakirə olunsa da aydındır ki, Azərbaycan istədiyinə nail olacaq. Çünki Ermənistan tərəfindən adekvat cavab yoxdur deyə jurnalist bildirib.